Yanvar ayının 22-sində Azərbaycanda silahlı qüvvələr veteranlarına dövlət qayğısı, problemlər və perspektivlər mövzusunda dərbi masa təşkil olunub. Tədbirdə çıxış edən Azərbaycan Respublikası Silahlı Qüvvələrinin Veteranları İctimai Birliyinin sədri Daş Dəmir Əliyev ilk öncə rəhbəri olduğu təşkilatın Ədliyyə Nazirliyindən rəsmi qeydiyyatdan keçməklə bağlı problemlərinin olduğunu bildirdi. O qeyd etdi ki, təşkilat 2011-ci ilin noyabr ayının 10-da təsis edilib və ötən müddətdə rəsmi qeydiyyatdan keçmək üçün 3 dəfə müraciət edib. Stat, müraciətin hər üçündə müxtəlif bahanələrlə təşkilatı qeydiyyata almayıblar. Təşkilatın qeydiyyata almaqdan imtina edilməsinin bir səbəbi var. Ədliyyə Nazirliyinin işçiləri məndən Müdafiə Nazirliyindən razılıq məktubu göndərməyi və ya oradan zəng vurmağı tələb edirlər. Bu da o deməkdir ki, Səfər Əbiyev hərbçilərin ictimai fəaliyyətini, o cümlədən QHT yaratmaq fəaliyyətini də öz nəzarətinə götürüb. Bu da heç bir qanuni çərçivəyə sığmır. Hazırda Ədliyyə Nazirliyini məhkəməyə vermişik. İşə bir saylı Şəhər İnzibati Məhkəməsi baxır deyə Daş Dəmir Əliyev bildirib. Tədbirin gedişatında silahlı qüvvələr veteranı statusu verilmiş şəxslərin qarşılaşdığı sosial problemlər müzakirə olunub. Məlum olub ki, silahlı qüvvələr veteranları üçün nəzərdə tutulmuş güzəşt və imtiyazlar ləğv edilib. Silahlı qüvvələrin veteranları güzəşt və imtiyazların ləğv olunmasında Müdafiə Naziri Səfər Əbiyev ittiham ediblər.